Salam, belə bir sual yazmışdıq test banklarımızın birində. Dərsdə də test soruşuruq və belə özümüzdən də test soruşurlar ki, burada nə götürülməlidir, niyə belə götürmüsünüz? Söhbət məşhur qoşun dönmüşdü çəyirtkəyə nümunəsindən gedir. Nümunə belədir. Qoşun dönmüşdü çəyirtkəyə gəldikcə gəlirdi. Əvvəlcə siz öz cavabınızı müəyyənləşdirin. Burada nə işlənib? Mübaliğə, litota, yoxsa təşbih? Hansı işlənib? Siz müəyyənləşdirin, daha sonra keçək bizim izaha. Deməli, mübaliğə deyənlər var ki, yəni şişirdir burada. Şişirdir ki, yəni çəyirtkəyə dönüb. Litota deyənlər də var ki, kiçildib, çəyirtkəyə dönüb. Əvvəlcə onu deyim ki, litotadan söhbət verə gedə bilməz. Çünki burada qoşun çəyirtkəyə bənzədilərkən qoşunun zəifliyi, gücsüzlüyü, kiçikliyi yox, saysız hesabsız olması, ardının arasının kəsilməməsi vurğulanıb. Qoşun dönmüşdü çəyirtkəyə, gəldikcə gəlirdi, yəni bitmirdi. Litotanı çıxdıq. Mübaliğə, təşbih. Belə bir şey deyim sizə. Əgər şişirtmə, bənzətmə hesabına yaranıbsa, bu təşbihdir. Bənzətmə hesabına yaranmayıbsa, onda mübaliğədir. Məsələn, deyirik ki, Koroğlu getdi, nə bilim, 7 qazan aş yedi. Kiməsə bənzətmirik ki, yox. Və yaxud da Qaraca çobanın atdığı daş yerə düşməzdi. Qaraca çobanı kiməsə bənzətmədik ki, burada. Yox. Bunlar mübaliğədir. Amma buradakı təşbihdir. Çünki bənzədilib. Yox, siz desəz ki, mən bunu mübaliğə götürürəm, çünki şişirdib. Onda gərəkli sizdən təşbih keçməyək. Deyək ki, onsuz da bütün təşbihlərdə şişirtmə var da. Nəyə biz normal bir şeyə bənzədib təşbih deyə bilərik ki? Məsəl üçün, mənim sinifimdə 9-cu sinifdə oxuyan bir qız var, 10-cu sinifdə də onun qardaşı var. Mən desəm ki, o qız da o qardaşı kimi oxuyur. Siz buna təşbih deyə bilməzsiniz ki, ha, bənzətdir. Yəni, bu bir şişirtmə kimi bənzətmədim ki, adi bir bənzətmə oldu da bu. Amma bir savadlı uşağa desək ki, adam Einstein kimi cavab verir, Einstein kimi düşünür, Einstein ən dahi insanlardan biridir də, onda artıq olur o təşbih. Burada da qoşun bənzədilib çəyirtkəyə çoxluq baxımından. Bəzən deyirlər ki, axı bu dönmüşlü söz var. Belə bir klassik anlayış var ki, ya 4-ü də olmalıdır, bənzəyən, bənzədilən kimi bənzətmə əlaməti, ya da ki, ikisi olmalıdır, yanağı almadır. Elə şey yoxdur. Yəni, bu dilçilik deyil ki, biz orada qrammatikaya baxaq, şəkilçilərə baxaq. Əsas məzmundur. Yəni, burada dönmüşlü söz də ola bilər, bənzəyirdi söz də ola bilər, bənzəyir söz də ola bilər, oxşayır söz də ola bilər. Məsələ o deyil. Məsələ onun ifadə elədiyi mənadır. Sonra, digər məsələ, bəzən deyirlər ki, ola bilməz ki, bədii təsir vasitəsi kimi təşbih olsun, bədii ifadə vasitəsi kimi mübaliğə. Xeyr, ola bilməz. Elə şey yoxdur. Yəni, təsvir kimi təşbih deyirəm, ifadə kimi mübaliğə deyirəm. Bir nümunənin içində hər ikisi də ola bilər. Necə? Başqa-başqa məsələlərə görə. Məsələn, həm metafor var burada, həm inversiya var. Daha eyni əlamətə görə biz götürüb demirik ki, həm metafor götürürəm, həm təşbih götürürəm. Xeyr. Deməli, burada nə işlənmişdir? 100%. Təşbih. Dəqiq yadınızda qalsın. Yəni, heç bir müzakirəyə açıq bir mövzu deyil, müzakirə olması bir məsələ yoxdur. Dəqiq təşbihdir, heç o yan bu yanı yoxdur.